Paytaxtın Nizami küçəsində partlayış baş verib. Bu barədə məlumat sosial şəbəkələrdə video şəklində paylaşılıb. Kanalizasiya quyularından birində baş vermiş tüstüləmə ilə əlaqədar polis əməkdaşları vətəndaşları təhlükəsiz əraziyə təxliyə edib. Daxili İşlər Nazirliyindən bildirilib ki, hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin əməkdaşları cəlb edilib. Hazırda hadisənin hansı səbəbdən baş verməsi üzrə araşdırmalar aparılır. İlkin məlumata əsasən rabitə quyularından birində partlayış baş verib. Yeraltı kommunikasiya xətlərində yanğın olub. Yanğın söndürənlər tərəfindən söndürülüb. Hadisənin səbəbi müvafiq qurumlar tərəfindən araşdırılır. Partlayışın görüntülərini təqdim edirik. Ay, bəlkə də bu.